Bismillahirrahmanirrahim. Mən Təbrizdə Sırxab məhəlləsində Amirəla məscidinin yanında olan evimizdə doğulmuşam. 1324-cü ildə Tir ayının 15-i. Atam mənim 1327-ci ildə Postu Telgraf idarəsinə istihdam oldu və onu Xudafərin şəhrinə göndərdilər. Odur ki, mən əvvəli ibtidaini Xudafərində oxudum. Bizi də apardı. Sonra Təbrizə gələndən sonra ikinci klas dövrü ibtidaydı. Ondan hamısını Təbrizdə oxumuşam. Odur ki, atam məni Hər il şeş ibtidaini ki aldım, yəni dəbistanı qutardım. Apardı Talibiyyə məscidində Amirza Qulam Hüseyn herisiyə tapışırdı. Hər il mən yayı 3 ay ta diploma qədər gedərdim Tirmurda şəhri və rayonu. Orada rəsmi oxuyardım. Sonra dəbiristanı Təbrizin ən yaxşı dəbiristanı olan Luqman mədrəsəsinə qoydu məni ki, Orada bizim çox zəhmətkeş və savadlı müəllimlərimiz, dəbirlərimiz olmuşdu. O cümlədən mərhum Ayı Kazımı Xoşxəbər, bizim ədəbiyyat müəllimimiz idi, Ayı Cudi, Ayı Ədib. Bula heç zaman mənim yadımdan çıxmaz. Onlar məndə bir əncizə icad elədilər. Mütaliyyə, əlbəttə uşaqlıqdan elə evimizdə kitab vardı mən. Mütaliyyə alışmışdım. O inşa zəhlərini, Ay Xoşxəbərin klasında mən inşa mövzusunu şeir çəkərdim Farsdan. Şeir yazardım. O da elə klasa girəndə əvvəlliyədi şair, gəl şeir oxu. O qədər deyilmişdi ki, bir çoxları belə xiyal elədilər, mənim familim şairdir yəni. Bizim adımız, xanəvadəci, namı xanəvadəcimiz şairdir. O vaxtda mən əncizə tapdım. Həm şeir yazmağa, həm mütaliyyə. Luqman mədrəsəsi onda ustandariyə yapışıqlıq qədimi bir binada idi ki, sonra yıxdıla fərmandarı elədil oranı. Və Luqman çöşdü Artış xiyabanına. Onun yanında kitabxanə tərbiyyət vardı. Hər gün biz iki şift dərs oxuyardıq. Bir səhərdən, 8-dən 12-yə qədər, 12-də gedərdik və 2-də yenə dərsimiz başladı, 4-də qədər. 4-də ki tətil olduq, 8-də kimi, 7-7 yarıma kimi mən tərbiyyə kitab qazasına gedərdim. Orada demək mən bütün hər günüm elə mütaliə ilə keçərdi orada. Sonra Danışsarayı müqəddimatıdan fəaliyyət təhsil oldum, müəllim oldum Azərbaycan kətlərinə. Ezam edildim və o kətləri mən özümə danışqa hesab edirəm üçün, o kətlər mənə çox şeylər öyrətdi. Dəbiristanda biz yolda yoldaşlarımla gələ-gələ ingilisicəm bir-birimizdən danışardıq ki, ingilisimiz təmin olsun. Sonra bir gün fikirləşirdim, deydim, bizim öz dilimizdə niyə yazmaq olmur, aya türkçüdə yazmaq olar. Əslən, biz inanmırdıq ki, türkçüdə yazmaq olar, fikirlikdə ki, əslən, türkçü yazmaq olmaz. Kitabxanə tərbiyyətdə mərhum Məhəmməd Həsən Burhani kitabdar idi. O, kisvət ruhaniyyətdə idi və orada məhsul idi. O, mənim əlaqəmi görəndə bir dəfə Ədəbiyyat Məcmuəsi adlı bir kitab verdi mənə ki, onu Şurəvilikdən qabaq Bakıda, 1912-də zətdə Abdullah Şaiq adlı bir alim yığmışdı. Mən oxuduqsan kef elədim, gördüm bizim öz dilimizdədir. Sonra bir kitab verdi, balalara hədiyə, Fridun Köçərli onu yazmışdı. Oxuydum, gördüm biz məsələn özümüz üşüdüma, üşüdüm, dağdan alma daşıdım, bulan hamısı var. Oradan mən əlaqə tapdım və fikirlədim biz gərək, bəli, türk dilində də oxuyaq və tərbiyyə kitabxanasında olan türkcə kitabların demək olar, hamısını mən xırda-xırda yavaş-yavaş oxudum. Məsələn, Zəlmə Mətquzadənin hekayələri, Mirzə Fətəli Axunzadənin beş təmsilatını və müxtəlif hər nə. Məsələn, Əhməd Bəsiri adında məşrutiyyət dövründə yazılan romanı, ilk romandır ki, bizim dilimizdə yazılıb, oxudum.
Tebriz'de çap olup Rüşdiyan'ın kitapları. Orada okudum, əlaqət yaptım, sonra da özüm başladım mütaliyyə və təhqiqə. Vallahi hissi ki, mən hər zaman məsuliyyət hiss elədim. Yani bir milli namus kimi gördüm, bizim dilimiz tapdaq altındadır şah dönemində. Aslında bilirsiniz, biz fars, türkü danışa bilməzdik. Mədrəsədə əl qozib türküdən bir də icazə alanda türkü desəydik, bir dəxil qoymuşlara cərmə salardıq. Məsələn, 10 şahı, bir qran cərimə elərdilər bizi. Sonra mən ki gördüm, bu qədər bizim geniş ədəbiyyatımız, mədəniyyətimiz var. Niyə gərək dilimiz, məsələn, öz yurdumuzda bizim dilimiz bütün qadağan olsun. Onun ki bir hissi, eşq idi yarandı bu. Mən bütün ömrümü yavaş-yavaş məlumatım çoxaldıqca fikir elədim, gərək sərf eləyəm dilimizin ədəbiyyatınıza xidmət. Mən belə fikir elədim ki, İqbal Lahrunun bir şeiri var, deyir ki, küçədə ki yol gedirsən, o küçədə oradakı hər yerdə ki sən yol gedirsən, toprağın altında yatanlar sənə göz dikiblər ki, sən nə xidmət edəcəksən bu xalqa, bu millətə. Bu hər zaman mənim zehnimdə idi. O da mən gecə gündüz hər zaman oturdum, xüsusilə ki, təhsilatım qutarandan sonra, doktoramı alandan sonra, doktoramı aldım, PhD-mi alanda mən 1362-də. Kanada'dan dəvət gəldi, PhD alanların hamısını aparırdılar. Ya qonşu ölkələrdən də çağırdılar məni. Türkiyənin özündə də dəvət elədilər ki, orada okutman kimi işə başlayam, ta yavaş-yavaş rəsm olam. Mən amma fikirlədim, yox. Mən xop, Türkiyədə hər şey var, Kanada'da hər zət var. Amma bizim Azərbaycanda da, bizim İranımızda inqilab olub və inqilab çağırır bizi. Çağırır, gələ xidmət eləyək. Mən inqilab, İslami inqilabın təhkimi üçün bu xətti seçdim. Azərbaycan dil və mədəniyyətiyə xidmət etməyi seçdim. Və inqilabdan bu yana siz görürsünüz, şayad 300 minə yaxın türkcə kitab nəşr olmuşdur. Şah Zaman hətta bir kitab da nəşr olmurdu. O da mən çalışdım, indiyə qədər də özümü müvəffəq hiss edirəm. Əgər bir də dünyaya gəlsəm, elə bu işi görəcəyəm və fikir eləm, iştibah da eləməmişəm. Mən tətil günlərimi, gecələrimi, gündüzlərimi vəqf elədim, sərf elədim. Bu əsər Azərbaycan ədəbiyyatına, İranımızın türk dilinə xidmət etməyi və fikir elədim ki, birinci qədəm budur ki, biz keçmişdə olan ədəbi, mədəni əsərlərimizi ehya edək. Mən Divan Lüğət Türkünə 1340-cı ilin əvvəllərində tanış oldum. Bilirsiniz də bu ərəbcədir. Mərhum müəllim Rəfət bunu çap eləyib 3 cildi də. Onun çapı nüsxələri kitabxana tərbiyyətdə var idi. Kitabxana tərbiyyətin ki mən daim müştərisi idim, yəni hər gün orada olardım. Bir yaşlı bir kişi də var idi orada, be ismi Ağayı Əbdüssəməd Əmir Şəqaqi. Mən bundan orada tanış oldum. Böyük ustad idi, ədib idi, ərəbidan idi, çox da mütədəyyim bir şəxs idi. O zaman məsələn 60 yaşında dolardı. Mən də 20 yaşında, hələ dolmamışdım 20 yaşıma. Bunun yanında mən orada divanlığa türkü oxumağa başladım. Hər gün mənə bir səfə oxuyardı, bir səfəni qəşək məna elərdi, təhlil elərdi, müsnəd, müsnədülleyh nədir bulan hamısını deyərdi. Sonra sabahki getdim, deyərdi, yaz gətir bunu. Mən evdə oturub onun dediklərini yazardım, tərcüməni və sabah gətirərdim kitabxana tərbiyyətdə, verərdim, oxuyardım, irad tutardı, sual elərdi, islah elərdi və el olardı ki, bəzən deyərdi, yox, qovanı olmadım. Sabahı bir də işlə sonra. Yəni, mənlə həftədə 3 səfə, 4 səfə, 5 səfə bundan dərs deyərdim. Mən divan lüğatla özür o zaman Danışdırmay müqəddimatı da dərs oxuyardım. Hər gün kitabxanada mərhum Əmir Şəqaqi o mənə bunları tədris elərdi. Orada naşit oldum. Deyə bilərəm ki, mən cildi əvvəli, yəni müəllim Rəfətin nəşr etdiyi birinci cildi, mən elə mərhum Əbdüssəməd Əmir Şəqaqi ilə qutardım, oxudum qutardım. Sonra buna görə ki, mən Hovuzada, yəni Talibiyyə mədrəsəsində də ərəbcəm
Yahtzi'de okumuştum. İkinci, üçüncü ilde de okudum. Ama hiç zaman bunun tercümesi fikrine düşmemiştim. Ta bu birisi İngilab'dan sonra daha çok ben bu fikrine düştüm. Bu müxtəlif dillərə üç dəfə bunu İstanbul Türkçəsinə tərcümə edib. Özbəkçəyə tərcümə edən var, İngilizcəyə tərcümə edən var. Sonra Qazaq dilinə o zaman tərcümə olmuşdu. İndi əlbəttə bir çox dillərə tərcümə olmuşdu. Fars dilinə də bunun zəmir və ismlər bəxşini tərcümə etdilər. Mən o tərcümə olanda gördüm, yox, da bu boynumda vəzifədir. Tərcümə çok galet narasa ve ön söz yazdığı ön sözde de çalışırdı bir nevi tahkir eləsin mesela bu kitabı. O da başladım bunu oturdum, tercümeleri de koydum kabağıma. 4 tercüme kabağımda, Arapça da kabağımda. Günde otururdum, her gün özümü mecbur edirdim ya da vadar edirdim ki əqəllən 3 sefer o mətni Arabi'den tercüme edeyim. Baxın, bir divanı lügatı Türk'ün biçimi Nəhcü Bəlağa kimi bir biçimdir. Nəhcü Bəlağa böyük bir əsərdir Həzrət Mevlana'nın əsərləridir ki, Seyyid Rəzi və Şərif Rəzi yığıb cəmiyyət içindən. Bəli, siz məsələn istəyəsiz görəsiniz, fütuvvət barəsində Həzrət Əli nə buyurubdur, siz Nəhcü Bəlağada tapa bilməsiniz. Cərə səfə-səfə oxuyasınız, tapasınız. Bunu gerek sistemin əvəz eləyir, əlifba eləyir. Divan Lügat Türkçədə özü bir sistemdədir. Divan Lügat Türkçədə bir kəlmə istəyəsiz tapasınız, çox zəhmətə gərək düşərsiniz. Vəraqlayasınız, oxuyasınız. O da buna mən bir dizin də hazırladım, bir fəhrist hazırladım. Ki o fəhristə mənim oğlum Səddəxan bu işi gördü. Dizini o hazırladı. Və o dizində kəlmənin qabağında səfə şumarasını yazdı və rahat. Bu da indi kəlməni tapmaq olar. Divan Lügat Türk, divan kəlməsi müdəvvən olmuş məcmuyə deyilir. Daha sonra şeir məcmuəsinə deyildi. Əslən, divan kəlməsi bu şeir mənasında, şeir məcmuəsi mənasında deyildi. Məsələn, 3-cü, 4-cü qərində divan deməzdilər. Sonra divan kəlməsini gətdilər o şeir toplularına ki, içində qəsidə, qəzəl, müqəttəat, tərcibən, tərkibən, rübayət olanda divan deyildi. Burada da divan müdəvvən bir əsərdir ki, bu əsəri Şeyx Məhmud Qaşqəri ərəblərə türkçə öyrətmək üçün yazıbdır. Və bir dəryadır, içində folklor var, mitoloji var, ədəbiyyat var, hər nə içində tapasınız bu divan lügat türkün məcmuədir ki, çox işlənib də dünyada bilirsiniz, çoxlu kitablar, məqalələr yazılıb. Mən də yazdığım müqəddimədə az çox işarə eləmişəm bunlara. Divan Lügat Türk'ün tərcüməsinin dastanı budur. Vallahi mənim ən böyük iftiharım budur ki, elim məni qarşılayıbdır və xidmət etməyimi qəbul edib. Və bu xidmətə də davam edirəm mən. Kongrelerdə bəli çoxlu daxil xaric kongrelerində mən iştirak eləmişəm. İpək Yolu kongresinə İstanbul'da Mədəniyyət Üniversitesinin kurduğu İpək yolunda orada mən PowerPoint'da hazırlamıştım, getdim. Orada yani ispat etdim de demək olmaz. Bəlkə ortaya qoydum ki, Təbriz şəhri İpək yolunun mərkəziydi. Hər bütün Avropaya gedən kervanlar gəlib Təbrizdə qalırdılar. Təbrizdən bölünürdü. Və Təbrizdə görürsünüz, bu qədər kervansaralar ki, tikilib. Bunlar o zamana uyğundur. Yəni, o zaman üçün və o zamanda ehdas olubdur. Bu çox ilginc bir mənim danışmağım idi və çox qarşılandı. İstanbulda da nəşr oldu və müsahibət elədilər məndən. Və mən orada əlimdən gəldiyi qədər göstərdim ki, Təbrizin yeri, məqamı tarixdə, Asiya-Avropa tarixində nədir? Kongrelərdən Əmir Əlişir Nəvai kongresinə həm Özbəkistanda Taşkənd şəhərində qatıldım, həm İranda Məşəddə heyət elmi üzvü oldum. Taşkəndin Dövlət Universitesi məni bir təşviq elədi. Bir il sonra, yəni geçən il 1399-cu ilin şəhrivərində
Özbekistan səfirliyindən mənə zəng etdilər ki, Cümhur rəisi bir medal dostluk deyildi onlar, yani dosti, solho dosti, barış, barış səsi bu mənada. Bəli, bunu bir koronaya görə məni Taşkəndə göndərmədilər, dedilər. Dünyadan 5 nəfərə bu medal təəllüq tapıb ki, biz Taşkəndə göndərə bilmirik. Bəhmən ayına qədər bunu sənə verməliyik. Yəni il qutarana qədər. Onlar Bəhmənin onunda illər əvəz olur. Dey ayında dəvət elədilər, bir mərasim qurdular, onu medalı verdilər mənə. Ondan qabaq da Kanun Vüçəlay Azərbaycan Şərqi mənə nişan ali xidmət. Böyük bir mərasimdə Təbrizin özündə və fəxr edirəm ki, öz şəhərimdə bu medalı almışam. Amma mənim ən böyük medalım, deyirəm də, öz elim, millətim, xalqim, Azərbaycanım və İranımızdır.